Salam, hər vaxtınız xeyir İctimai Televiziyanın efirində. Bol idman vaxtıdır. Verilişin aparıcısı mən Kənan Hakimov, qonağım futbol üzrə milli komandamızın və Legia komandasının hücumçusu Mahir Emrəlidir. Mahir, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvəti qəbul edib gəldiyiniz üçün. Xoş gördüm. Və cari ildə son verilişimizdə istədik ki, daha çox bu il ərzində haqqında çox danışılan idmançımız qonağımız olsun və təbii ki, Mahir Emrəli haqqında bu il ərzində çox danışıldı, çox müzakirə edildi. Yaxşı oyunlar oldu. Leicester'lə istər və digər Avroliqanın play-offunda keçirdiyiniz qarşılaşmalar və istərdim müzakirəyə başlayaq. Bakıdasınız, iş, güc. Nə məqsədlə gəlmişsiniz Bakıya? Belə hal-hazırda istirahətdir, sezon dayanıb, qış fasiləsidir və Varşavada da məşqçi elə bir ki, biraz tez icazə verdi bir-iki futbolçuya evə qayıtmağa. Çünki həddindən artıq çox oyunlar oynadıq. Yəni, 6 ay ərzində 39 oyun oynadım və bunlardasa bir sezona yaxın oyun deməkdir, oyun sayı deməkdir. Ona görə də biraz tez icazə verdi. İndi də Bakıda ailəmlə birgə dincəldirəm. Qarabağ komandasının düşərgəsində baş çəkdiniz. Qurbanovdan görüşdünüz. Yəni, bununla bağlı fikirləriniz maraqlı olardı. Yəni, hətta bəzi sosial şəbəkələrdə, bəzi saytlar bunu ehtimal kimi verdilər ki, ola bilər Qarabağ icarəyə gələsiniz. Yəni, Legiyada son yaşananlardan sonra. Üstəlik nəzərə alsaq ki, Qarabağ komandası da play-off-a yüksəlib kömək edə bilərsiniz onlara. Bununla bağlı fikirləriniz maraqlıdır. Yox, mən hər dəfə Bakıya gələndə Qurban müəllimlə gəlib görüşürəm. Yəni, bu, belə deyək də, bu mənim bir növ, belə deyim, borcumdur bunu eləmək. Çünki hər zaman uğur qazananda və yaxud belə deyim, Legiyada İstər başqa yerdə olsam əgər, yəni yaxşı oyunlar keçirdəndə və yaxud nəsə əldə edəndə ilk ağlıma gələn insandır, məni bu yerlərə gətirən insandır və mən hər dəfə Bakıya gələndə belə gedib ondan görüşürəm. Yəni bu heç bir belə deyək də, iş görüşməsi tərzində olmadı. Ona görə də daha öncə də gəlmişdim. Sadəcə indi niyəsə media belə yazmağa başladı, qəribə gəldi açıqçası mənə. Amma öncələr də yəni gəlirdim və görüşürdüm onunla. Ümumiyyətlə, yəni, cavabınızdan belə başa düşdüm ki, yəni, ən azı yaya kimi ölkə xaricində legioner həyatını davam etməkdə israrlısınız. Yəni, belə deyək də, ümumiyyətlə, mən legionerlə 3 illik kontraktım var və hal-hazırda hər hansı bir transfer və yaxud, yəni, bu mövzu deyil. Müzakirə mövzusu deyil. Müzakirə mövzusu deyil, çünki 6 ay keçib çəkmiş üstündən, hələ yeniyəm demək olar ki. Amma belə də yəni hər şey də ola bilər. Yəni futboldur, eşində məsələn, amma hal-hazırda ki beynimdə yəni Legiya barəsində düşünürəm də yəni. Ümumiyyətlə yəni mətbuatda bəzi klublarla adınız yanaşı çəkilir, şayələr də bilmirəm, ciddi məsələ yəni danışıqlar səviyyəsinə qədər gedib getməyib bilmirəm. Məsələn Slavia Praqanın adı çəkilirdi, Ferencvaroşun adı çəkilirdi, digər Fərih var, Macarıstan digər komandasının adı çəkilirdi. Hətta bildirilirdi ki sizə görə 2 milyon avro ödəməyə hazırdır bu komanda və Schalke-nin də adı çəkilir bu günlərdə. Yəni bununla bağlı fikirləriniz maraqlı olardı yəni. Bu ümumiyyətlə yəni siz özünüz bu şayələri eşitmisinizmi? Yəni keçmisiniz? Yəni necə düşünürsüz? Yəni bu real bir təklif olarsa bu komandalardan hər hansı birini dəyərləndirmək olar mı gələcəkdə? Bilirsiniz necədir? Ümumiyyətlə mən hardasa Qarabağda da sonuncu ilimdə bu transfer mövzularında hər zaman kənarda qalmışam. Belə sonda artıq seçim etməyə gəlib çatanda yəni mən yəni bəlli olub komandaların adları və s. mən artıq seçim etməyə gələndə yəni belə seçirdik yavaş-yavaş ailəmlə bir yerdə. Yəni belə deyim də indi də vəziyyət elədi ki, yəni hər hansı bir şey də varsa, yəni mənim inandırım sizi ki, yəni hal-hazırda heç nədən xəbərim yoxdur. Çünki dediyim kimi mən istirahət zamanımı daha çox istəyərdim ki, yəni biraz bu istirahət zamanı nə üçün də sırf ailə ilə bərabər keçirməyə və yaxud bir də futboldan biraz uzaqlaşmağa. Və hal-hazırda mən istirahət edirəm və həm də bir tərəfdən də belə deyim də sizə bu suallar mənə tez-tez olur deyə. Mən çox belə deyək də etik olmaz yəni bu barədə deməyim. Məsələn o tərəfi də var, amma yəni yaxşı olardı ki, əgər bu məsəl üçün belə bir hal varsa, çox vaxtı məsəl üçün öncələr də var idi belə şeylər. Bəzi klubun nümayəndələri çıxıb yəni açıq-açıq özləri deyirdilər ki, yəni doğrudur mu yoxsa deyil. Yəni daha yəni, qarşı tərəfdən mövqe eləmək daha məqsədə uyğun olardı. Daha məqsədə uyğun olardı. Doğru. Ona görə o zaman sağlı bucur qoyaq. Yəni
yadımda da bizə ilk müsahibənizdə də Fərid Abdullayla Skype-la müsahibə edəndə də Polşada olarkən bildirmişdiniz ki, yəni top 5 liqada oynamaq istərdiniz təbii ki. Mənə maraqlıdır. Yəni ümumiyyətlə liqada yəni ümid edirik ki, orada çox qalmayacaqsınız. Daha da yaxşı komandaya, daha da yüksək liqaya transfer olunacaqsınız. Sizin üçün hansı önəmlidir? Yəni çempionat yoxsa komanda? Məsələn ola bilər ki, İngiltərə və yaxud da Almaniyadan hər hansı bir komanda sizin xidmətinizdə maraqlı olsun, amma ambisiyaları yüksək olmasın. Yəni, turnir cədvəlinin bir qədər aşağılarında qərarlaşsın. Amma ola bilər ki, məsələn, Legia biz bilir ki, Polşanın adlı-sanlı komandalarından, yəni bu səviyyədə məsələn, Macaristanın və yaxud da Çex Respublikasının lider komandalarından biri təklif olarsa, yəni həm buradan təklif olarsa və həm belə bir təklif olarsa, hansı sizin üçün daha uyğun olar? Yəni, komanda sizin üçün önəmlidir, yoxsa liqa? Belə deyək də, biz bu məsələləri tez-tez müzakirə edirik, həqiqətən, yəni. İstər agentim olsun, istər belə oturub, yəni mənə yaxın olan insanlar olsun. Yəni o hər şey yenə deyirəm oyundan. Məsəl üçün belə deyək də, top 5-lik olmaz sizin dediyiniz kimi, amma top 1 klub olar. Da ki, sizlə gəldiniz. Məsəl üçün misal olaraq bir klubun adını çəkin. Spartak Moskva məsələn. Spartak Moskva və ya Klub Bruj deyək məsəl üçün. Bunlar hamısı top klublardır. Celtic və yaxud Rangers deyək ki, yəni bunlar top klublardır. Yəni o top 5 liqadakı komandaların heç birindən də geri qalmırlar mənə görə də. Ən azından orta bağda gedən klub. Və ən azından ortada gedən klublardan geri qalan komandalar deyil. Mən artıq düşünərəm ki, yəni harda çünki biz necə hücumçunun biraz momentə daha çox ehtiyacı var və ona biraz domine eləyən komandalar lazımdır ki, tez-tez hücumda olan komanda olsun ki, daha çox qol episodu yarada bilək deyə. Daha çox, belə deyim, bəli, qol episodu yarada bilən komandaya ehtiyac var. Yəni, ona görə baxır, mən yenə deyirəm komandalara, yəni, əlbəttə ki, top 5-lik liqadakı top klub beynimdə olub hər zaman ki, yəni, oralara gedib çata bilmək. Amma Bu məsələni biz hələ özümüz də cavabını bilmirik. Yəni, müzakirə edirik amma həqiqətən də yəni, belə bir seçim olsa əlimdə, mən özüm də hal-hazırda bilmirəm hansı seçimi eləyərəm. Çünki, belə deyək, qabamda hal-hazırda bir net bir şey yoxdur. Yəni, olandan sonra amma artıq müzakirə etməyə başlaya bilərəm. Ümumiyyətlə, yəni, agentlə bağlı müzakirədə, yəni, yeni bir agentlə işləyirsiniz bildiyim qədərilə, yəni, bununla bağlı məlumat verə bilərdiniz. Yeni bir agentlə mən Endonu çoxdan tanıyıram və Legiyaya gəlməyimdə də yəni onun payı olub daha öncələri. Çünki belə deyək, Polşadakı agentlə o belə deyək də bağlantı yaradıb. Belə sadəcə rəsmi vərəq belə deyək imzaladıq, amma bizim yəni münasibətimiz, yəni ailəvi də münasibətimiz var, daha əvvəldən də var. Ona görə də yəni belə qeyri-adi, ola bilər ki, rəsmiyyətə çıxdı deyə hamıya maraqlı gəldi, amma ki, mənim üçün yəni öncədən də var idi deyə, yəni bir o qədər də önəmli olmadı ki, yəni rəsmi kağızın da aramızda bir önəmi yoxdur yəni. Həmişə xoş münasibətdə olmuşuq və çox yaxın olmuşuq da belə deyək. Bir haşiyə çıxmaq istəyirdim. Mən çox istəyirdim ki, siz Avropada kariyeranızı davam etdirəsiniz. Çünki olur müzakirələr, olur futbol adamıyıq. Belə bir fikirlər olur ki, rast gəlirsən ki, baxarsan, 6 aydan sonra qayıdacaq Azərbaycana. Çünki dəfələrlə belə nümunələr çox olub təəssüf ki, Azərbaycan futbolunda ev üçün darıxanlar olub və s. Yəni, ümid edirik ki, siz bu stereotipi qıracaqsınız və ən pis halda 5-6 il Avropada oynayandan sonra vətənə qayıdacaqsınız. Buna çox ümid etmək istərdim. Təşəkkür edirəm. Yəni, şəxsi bir istəkdir. Və keçid alaq Legiyaya. Legiyada həqiqətən hər şey gözəl başladı. Gözlədiyimizdən də gözəl başladı. Bilmirəm, bəlkə də bunun da müəyyən mənada təsir oldu sonrakı uğursuzluqlarda, sonrakı çıxışınızda. Yəni, bununla bağlı fikirləriniz maraqlıdır və təbii ki, son olaraq bu xoşa gəlməz insidentə də toxunmaya bilmərik. Hansı ki, bu avtobusda azərkeşlərin komandanın avtobusuna hücumu və maraqlıdır ki, mənə maraqlı gələn nə oldu? Cəmi iki futbolçunun adı çəkildi mətbuatda, sizin və Lukinyasın adı çəkildi. Mənə çox maraqlıdır. Yəni, siz avtobusda ön sırada oturmuşdunuz, yoxsa yəni, konkret məhz sizə idi iradları, bununla bağlı fikirləriniz maraqlı olardı. Dediyiniz kimi, hər şey gözəl başladı, amma sonra da belə deyim də, yəni, hər şey komanda üçün çox gözəl başlamışdı, bəli, Legia üçün. Sadəcə sonradan, belə deyək, iki frontda vuruşmaq biraz çətin oldu həqiqətən, çünki Legia artıq 4 il idi ki, Avropa turnirlərində iştirak etmirdi və belə deyək, o Naqruskanı uzun zaman idi ki, hiss etmirdik də, belə deyək. İndi mən, belə deyək, Qarabağ hər il oynadığı üçün, yəni biz biraz alışqanlığım var idi, yəni bilirdim, yəni
necə bir qrafik olacaq, belə deyim. Ona görə düşünürəm ki, sonradan biraz belə yorğunçuluğun səbəbləri də yəni üst-üstə gəldi. Çünki bilirsiniz necədir. Yəni komanda hazır deyildi iki cəbhədə vuruşmağa. Yəni burada belə deyim də tək uzaq yol bir dənə Qəbələdir yəni. Gedə biləcəyimiz. Mən bir dənə bu son Plotsk oyununda, yəni 1 saat yarımlıq yol getdim. Bir də Radomyak deyən bir komanda var. Ona qarşı oyunda hardasa bir 45 dəqiqəlik yol. Qalan bütün getdiyim yollar yəni 4 saat, 5 saat, 4 saat yarım belə yəni. Yol yorğunluğu da olur. Bildiniz, 3 gündən bir oyundur. Kubok oyunu düşür, sonra çempionat oyunu, sonra təzədən Evroliqa biraz çətin olur. Və ümumiyyətcə belə deyim də 6 ay ərzində biz düşünürdük ki, belə yəni planda oydu ki, yəni bu adaptasiya dönəmidir. Və ümumiyyətcə hər futbolçu üçün bu belədir. Yəni 6 ay sırf olaraq adaptasiya dönəmidir. Amma ki belə deyim də mən özüm də gözləmirdim ki, yəni gedəndə 10 qolun üstündə olum və 1-2 dənə də asist olsun. Yəni qollar vuracağıma əmin idim, belə deyim, amma ki 10 qolun üstünə çıxacağımı gözləmirdim həqiqətən. Və belə yəni sonradan hardasa bir komanda şəklində amımızda düşüş oldu. Və burada yəni həm belə deyək, mövqe səhvində deyə bilərəm, yəni hücumçu kimi yəni özümü də özümə də irad tuta bilərəm, çünki bəzi oyunlar oldu ki, 100%-lıq gol episodları da qaçırdıq, amma bu yəni belə deyim də, mən öncədən də bilirdim ki, qollar da vuracağım, qaçırdacağım da bu normal bir haldır. Yəni bunu özümə psixoloji belə deyim də sıxmırdım özümü ki, yəni belə necə deyim, həyəcanlandırmırdım da özümü. Yəni bu normal bir haldır ki, yəni indiki futbolda mən dəfələrlə də deyirəm ki, yəni hücumçunun işi tək qol vurmaq deyil yəni də. Hücumçu artıq bir qoldan daha önəmlisidir komanda üçün. Ən gözəl nümunə də bu, yəni bu müasir futbolda Kərim Benzema'dır ki, yəni göstərir ki, bir də görürsən ki, bu son hətta Atletico Bilbao'ya vurduğu qola baxıram. Yəni adam sırf o səfələm birinci ya ikinci qol idi. Yəni ortada hücumçu yox idi. Yəni adam sola çəkildi, soldan zərbəsini endirdi. Yəni gol oldu. Yəni əvvəlki kimi artıq hücumçulara demirlər ki, dur mərkəzdə və gözdə orada topu. Ona görə də yəni deyirəm, uğursuzluqlar da olacaq belə, amma təbii ki, ümumi belə sezonu bu 6 ay belə götürsək mənim üçün çox yaxşı olduğunu deyə bilərəm. Sadəcə mən 6 il Qarabağda oynadım və hər ildə eyni skemdə, yəni 4-3 skemində oynayırdıq. Bu 3-5-2 deyim ya 3-4-3 belə deyək də, yəni bu taktika biraz Yeni bir şeydir mənim üçün. Yəni millidə oynayırıq düzdür, amma klub səviyyəsində biraz tamam başqa cürdür. Bir də mənim ən böyük problemim düşünürəm ki, liqanın tempini tutmaq oldu. Çünki liqada özünüz bilirsiniz, yəni Avropa turnirlərində mən ilk 11-də başlayırdım, amma ekstra klassada çox vaxt sonradan girirdim oyuna. Yəni bu öncədən də belə planlaşdırılmışdı. Ona görə də düşünürəm ki, liqanın tempini tutdum. Yəni mən sizi tam səmimi qəlbdən deyirəm ki, yəni liqa və Avropa tamam fərqli turnirlərdir. Yəni ekstra klassada, yəni mən həyatı boyu belə deyim də bəzən elə oyunlar olur ki, oyunun necə gedəcəyini anlamırsan. Yəni oyunun içindəsən, amma necə gedəcəyini anlamırsan. Çünki dayanmadan biraz da müdafiə sıx oynayır, amma eyni zamanda oyunun tempi heç vaxt düşmür yəni. 2 dəqiqədə bir vara gedir, baxılır. Belə yəni çox maraqlı çempionatdır. Ona görə də düşünürəm ki, belə deyim də, həm də ki bizə 10 dənə demək olar ki, oyunçu çıxdı, getdi, sonra yeni oyunçular gəldi. Biraz ümumi komandanın adaptasiyası biraz çətin oldu. Mənim meydandan kənar adaptasiyam çox rahat oldu. Yəni çox xoş qəbul elədilər məni. İstər rəhbərlik olsun, istər futbolçular olsun, amma istər azarkeşlər olsun, amma ola bilər ki, düşünürəm ki, hələ də meydan içində çatışmazlıqlar var və bunun üzərində belə deyək də işləyirik yavaş-yavaş. Ümid edirəm ki, daha da yaxşı olacaq gələcəkdə. Və bu son insidentə gələndə isə, yəni bu normal bir haldır. Normal bir haldır, yəni Polşa üçün bu. Azərkeşin qəzəblənməyin. Yəni bizdə belə bir şey, bizdə belə bir şey ola bilməz. Normal bir haldır nə mənada? Yəni azərkeşlərimizin qədrini bilməli. Mən nəyə görə deyirəm normal bir haldır? Açıqçası bu öncələrdə olmuşdu Legiyada. Tam olaraq bilmirəm nə zaman. Yəni onların ultrası idi hücum edən. Xuliqanları idi, belə deyim də. Bəli, ultrası idi, xuliqanları idi, səhv eləmirəmsə. Çünki maskadaydılar açıqçası. Belə
çox da maraqlanmadıq yəni. Amma gözləyirdik yəni belə bir şeyin olacağını. Bəs təhlükəsizliklə bağlı məsələlər yəni orada necədir? Yəni avtobusa rahat şəkildə azarkeş yəni hücum edə bilirmi yəni bu? Yox, açıqçası gecə vaxtı idi. Yəni biz mən arxa sırada oturmuşdum və belə görmürdüm tam olaraq nə baş verir orada. Və bu belə deyim də, yəni o azarkeşlərin qəzəblənməyi normal haldır. Yəni belə şəkildə deyildi, amma qəzəblənməyi normaldır. Çünki inandırım sizə, mən ora getdiyim gündən 30 minlən, nə bilim 15 minlən az azarkeşin önündə oynamamışam və son maça kimi də bütün maçlarda bizi dəstəkləyiblər və istər istəməz bizim özümüzə qəribə gəldiyi kimi onlara da belə qəribə gəlir. Amma təbii ki, bəzi belə deyək də, bizim anlayışla desə, yəni pərdə var arada və onu götürmək olmaz da belə deyim və bu insanlar qeyri-adekvat hərəkət etmiş oldular, amma belə lap belə dərinə getsək, yəni bu barədə yəni klubun çıxıb da danışmağı daha məqsədə uyğun olar, tam olaraq necə olub? İndi siz soruşursunuz məsələn təhlükəsizlik və s. bu məsələlərlə ilgili. O məsələyə gəlmək istəyirdim. Çox maraqlıdır. Yəni mən bu məsələ ilə dərindən maraqlandım, saytları oxudum, Polşa saytlarını da Google-da axtarış etdim. Yəni, klubun bununla bağlı bir qədər sakit dayanması da mənə bir qədər qəribə gəldi. Yəni, mən gözləyirdim tam açıqcası desək, yəni klub bununla bir bağlı bir bəyanat verəcək, ən azından bir üzrxahlıq olacaq, yəni biz öz öhdəmizə düşən futbolçumuzun təhlükəsizliyini təmin etməmişik. Amma klub sanki bir qədər bunu sakit qarşıladı. Yəni bu mənim fikrimdir və üstəlik məşqçinin, yeni məşqçinin, onlar da bağlı müzakirəmiz olacaq. Məşqçinin açıqlamasına baxanda tam səmimiyyətlə məndə elə təəssürat yarandı ki, onun açıqlaması stat gətirəcəm. Yəni o bildirdi ki, biz Mahirlə istəyirik əməkdaşlığımızı davam etdirək. Mahir yaxşı futbolçudur və s. Yəni amma konkret Lukinyasla bağlı belə bir ifadə işlətdi ki, mən hazıram hətta diz üstə Lukinyasa yalvarım ki, o komandada qalsın. Yəni siz də bu açıqlama ilə tanışsınız. Açıqçası belə deyim də, mən daha çox bizdə anam medianı oxuyur, amma belə bir statı mən görməmişəm. Yəni mən belə deyək, Vukovic-lə yaxından tanış oldum bura gəlmədən öncə və çox belə insan kimi belə deyim, yəni məhçi kimi işləməmişəm və deyə bilmərəm necə bir insandır, amma insan kimi həqiqətən çox yaxşıdır və futbolçunu anlayan məşçidir. Amma belə deyim də, ondan öncədən çalışan futbolçular mənə deyiblər ki, tələbkardırlar və bunu əgər belə bir frazada işlədibsə, belə deyim, yəni belə bir... O bildirdi ki, yəni, Mahirlə bağlı həqiqətən bilmirəm qərar necə olacaq, Mahir necə reaksiya verəcək bu məsələyə, yəni sözlərə çıxdı ki, yəni bilmirəm, qalacaq, gedəcək. Amma Lukinyasla bağlı sadəcə o açıqlamanı, yəni oxusaz görəsiz ki, Lukinyasla bağlı daha çox canfəşanlıq edirdi. Yəni bu mənə qəribə gəldi ki, yəni onun qalmasını bir daha çox önəmsəyirdi. Yəni belə deyim də, ola bilər ilk öncə, yəni Lukinyasla daha çox çalışıblar. Yəni o bilirsiniz ki, Mixnevic-lə öncə də yəni Vukovic oradaydı və ola bilər təsir olub. Onun da təsiri olub. Və də ola bilər ki, bəlkə Lukinyas daha çox zərbə alıb. Ona görə belə. Bilirəm, bu haqda danışmaq xoş deyil. Sadəcə yenidir, belə bir hadisə də, yəni etraf edək ki, yaşanan bir hadisə deyil. Yəni konkret olaraq orada döyülmə faktı var, yəni dayanmadan zərbə endirdilər. Yəni bu necə baş verirdi? Yox, ümumiyyətcə belə deyim də, mən hadisənin tam olaraq necə olduğunu belə deyim, yəni bugünə kimi deməmişəmsə də, yəni səhv anlaşılmasını da istəmirəm. Demək də istəmirəm, çünki belə deyim, çünki bu klubun öhdəliyində olan bir şeydir və klub bu barədə daha çox danışmalıdır. Klub sizdən üzrxahlıq etdimi bununla bağlı? Klub üzrxahlıq demir, amma belə yəni maraqlandı hamısı bizimlə. Bəs azarkeşlər necə? Bununla bağlı hər hansı bir azarkeş sizə yazdımı sosial şəbəkələrdə? Açıqçası da, yəni mən Legiyaya getdiyim dönəndən bəri sosial şəbəkələri ümumiyyətcə, və məsələn siz bu biraz əvvəl sat dediniz, mən oxumamışam onu, heç xəbərim də yoxdur. Nəinki yəni xəbərlər, yəni öz profilimdə belə, Instagramda belə tez-tez oturduğum olmur. Çünki həqiqətən tam olaraq beynimi futbola vermişdim və başqa bir şey düşünmək istəmirdim ki, necə ki hal-hazırda da yəni düşünmək istəmirəm. Və bu mənə həqiqətən çox kömək oldu və biraz da açıqçası beynim çox rahat oldu o mənada. Yəni üstünlük oldu bu mənim üçün. Və belə yəni ümid edirəm ki, gələcəkdə hər şey daha yaxşı olar. Və bu məsələ ilə bağlı sonuncu sualı da verim, sonra keçəcəyik növbəti suallara. Yəni bu hadisədən sonra iki tur oldu və hər iki turda meydana çıxmadınız, heyətdə olmadınız. Yəni bu
psixoloji olarak bağlıydı? Psixoloji olarak istəmirsiniz komanda ilə olmaq, yoxsa xəsalət zədə almışsınız deyək, onunla bağlı, yəni nə ilə bağlı idi iki tur olmamağınız? Həm psixoloji idi, belə deyim, həm də ki... Həkim məsləhəti var idi. Həkim məsləhəti, yəni ilk oyunu onsuz da həkim məsləhəti ilə, son oyunda da, yəni belə deyim, mən həm psixoloji durum idi, həm də ki, dediyim kimi, çox oyun oynamışdım bu 6 ay ərzində və ona görə də biraz... Baş məşqçi də öncədən getməyə biraz icazə verdi. Çünki dediyim kimi yorğunçuluq hiss olunurdu. Hətta meydanda oynadığım zaman belə. Ona görə də biraz tez məzuniyyətə çıxa bildim. Və belə yəni səbəblər buydu. Məşqçi ilə bağlı artıq üçüncü məşqçi Legiyada. Yəni bu dəyişikliyi həm özünüz üçün, həm komanda üçün necə dəyərləndirirsiniz? Yəni, digər iki məşqçi ilə müqayisə edərdiniz və ümumiyyətlə, bu dəfəki məşqçi dəyişikliyi sizcə nəhayət ki, effekt verəcəkmi komanda? Hər halda Legiya kimi komanda bəlkə də tarixi boyu bu qədər zəif çıxış etməyib. Yəni, indiki baş məşqçi ümumiyyətlə, daha öncə də nəticə verib Legiyada, həm səhv etmirəmsə futbolçu kimi, həm də baş məşqçi kimi. Sırf bütün məşqçiləri, yəni Marek baş məşqçi ilə biz çox az müddət bir yerdə olduq. Ona görə onun barəsində bir söz demək istəməzdim. Mixnevisə gəldikdə isə çox, belə deyim də, çox pozitiv, belə gülərüz bir insan idi həqiqətən də. Çox mənə də necə yanaşmalı olduğunu çox yaxşı bilirdi, yəni açıqcası. O vaxtlar yazdılar ki, güya... Biz, nə bilim, aramızda idi və yaxud, nə bilim, biz çıxdıq, getdik, gecə klubu və nə isə belə bir hadisələr olmuşdu. Ki, yəni, orada bəzi oyunçuları aparmamışdı Mixnevic. Son, belə deyək, istifadan öncə göndərilməmiş. Bəzi oyunçuları aparmamışdı. Müəyyən sayda bir futbolçu ilə getmişdik biz o oyuna. Və mən də getmişdim o siyahdaydım. Və səhərçi gün mənim haqqımda belə bir xəbərin çıxmağı mənim haqqımda çox qəribə gəldi, bilirsiniz. Çünki aparmadıqları çox oyuncuların adları oradaydı, amma mənə aparmışdı və mənim orada adımın hallanmağı qəribə gəldi. Sonra o xəbərə gəldikdə isə, yəni mənə çox maraqlıdır ki, insan jurnalist da ola bilər, futbolçu da ola bilər. Futbolçu məqəl dincələ bilməz, yəni ümumiyyətlə bu xəbərlərə necə yanaşırsınız? Belə deyim də, yəni, mən hər şeyi qoyuram bir qırağa. İnsan, nə bilim, biznesmen də ola bilərsən, futbolçu da, jurnalist, amma sonda insan olmaq lazımdır və bir insanın qəlbi nə dərəcədə belə çirkin, belə deyim də, çox üzr istəyirəm ifadəmə yönənin, belə pis bir qəlbi olmalıdır ki, insanın. İnsan, deməli, o çəkilən şəkil... Nə vaxtın şəkli idi? 4 ay ya 3 ayın şəkli idi. Biz Slavia ilə... Hələ birinci oyunu oynamışdıq. Məqsədli şəkildə onda bıraxılıb da, yəqin. Siz təsəvvür edin ki, Slaviyayla mən ikinci oyunu demirəm. Birinci oyunu bitib və arada vaxt olub deyə baş məşqçi bizə 2 gün, səhvələm, ya 3 gün istirahət vermişdi. Çünki çempionatda da bir dənə oyun təxirə salındı və Slaviyayla cavab oyunu var və o vaxta kimi baş məşqçi Mixnevic bizə istirahət vermişdi. Deməli, bu şəkili Nə Slaviyadan öncə, nə Slaviyadan sonra, yəni, heç kim paylaşmadı. Amma niyəsə uğursuzluq olan kimi, Legiya aşağı sıraya düşən kimi, baş məşqçi Mixnevic göndəriləndən sonra bu xəbərlər ortaya çıxmağa başladı. Niyə mən Slaviyaya qol vurduğum 2 oyundan sonra bu şəkil çıxmamışdı ki, Mahir hər hansı bir gecə klubunda əylənir? Məqsəd nə idi burada, yəni, onu eləməyin? Yəni, 4 ay əvvəl mən getmişəm deyə, bugün Legiya aşağı sıradadır, yoxsa nə? Yəni, yoxsa mən 4 ay əvvəl getmişəm deyə, indi qol vura bilmirəm. Onda 4 ay əvvəl 3 gün, ya 5 gün istirahət veriləndə də belə deyim də, onda getdim, əyləndim, çıxdım, Slaviyaya 2-dən vurdum, o barədə heç kim danışmır, hə? Onda gərək belə çıxır ki, onda yazsaydılar və mən, belə deyim, hər şeyin, öz belə deyək də zamanı vardı hər şeyin, istirahətində bir zamanı olmalıdır. Təbii ki. Belə deyim, məşqində bir zamanı olmalıdır. Onda o vaxtda çıxsaydı, belə çıxır ki, mən hər həftə sonu kluba getməli idim ki, çıxım, oyunda qol vurum da belə. Məntiq belə yürüdülür də, belə səhv eləmirəmsə. Gülməli gəldi açıqcası mənə və dediyim kimi, o siyahıda mənim də adımın olmağa gülməli çıxdım ki,
Orada yazılır ki, baş məşqçi ilə problemi olan futbolçular və məşqçi məni özü ilə ora aparır. Yəni. Amma mənim adım səhər o siyahıda çıxır və yaxud hər hansı bir şəkil çıxır. İndi sözümü də nəyə gətirəm? Yəni, insanın qəlbi nə qədər pis olmalıdır ki, sən 4 ay o şəkli saxlayasan özündə. Ya onu o dəqiqə paylaş, ya da ki, yəni onu o qədər saxlamağa ehtiyac yoxdur. Sonra, məsəl üçün, fanatların xoşuna gəlməyən bir belə deyək, bir ifadə oldu ki, yəni mən demişəm ki, müsəlmanım və alkoqol istifadə etmirəm. Yəni, açıqçası, yəni mən belə deyim də, elə bir tam olaraq elə bir şəkildə bir fraza kontekstdən çıxarılıb. Yox, tam olaraq o şəkildə istifadə etməmişəm mən o frazanı. Nə şəkildə demişsiniz? Yəni, müsəlmanam deyə içmirəm deyə bir şey yoxdur. Yəni, güya içən müsəlmanlar mı yoxdur da, belə deyim yəni. Və bu, belə deyim də, bəzi insanları mənə qarşı biraz qəzəbləndirdi. Yəni, azarkeşləri daha çox, çünki, belə deyək, biraz... Və daha öncə, daha bir açıqlamanız da bir qədər azarkeşlərdən narazılıq yaratmışdı ki, mən legiyaya trampolin kimi baxıram, burada çox qalma fikrim yoxdur. Amma mən sizə deyim ki, çox azarkeşlərində o xoşuna gəlmişdi. Yəni. Amma bu, sırf bu fikir çox azarkeşləri, belə deyək, qəzəbləndirmişdi. Sırf bu belə din söhbətinə görə də, yəni belə bu nöqtəyi nəzərdə, yəni çox adam, amma o sizin dediyiniz sualda da məsələn çox azarkeşlər bəyənirdi, hətta yəni, düşünürdülər ki, hə bu futbolçu çox şeyə nail olmuşdur, ambisiyalı. Ona görə ambisiyalıdır və legiyada da legiya üçün də yaxşını etməyə yəni edəcək də belə deyim. Yəni o biraz o frazamda belə deyək qəzəbləndirdi onları, amma mən orada yəni belə deyək, yəni dini nəzərdən bir deyim deyil idi o. Çünki onların xoşuna gəlməyən o oldu ki, yəni ki belə deyim də səhv biraz azarkeşləri bilirsiniz də, həm də ki legion azarkeşləri kifayət qədər də çılğındılar. Yəni belə biraz belə bir şey oldu ki, nə deməksən, yəni müsəlmansan ismi. Yəni belə bir şey, biz xristiyan pisik, yəni belə algıladılar onu. Ona görə biraz belə negativ oldu aramızda, amma daha sonra uğurlu oyunlar oldu və belə deyək, bu məsələ unuduldu, belə deyim. Belə ümumi deyək, qalma-qalda da sezon oldu, belə maraqlı da oldu, 6 ayda çox. Amma həm də bu xeyriniz oldu, yəni kifayət qədər futbolçu olaraq böyüdüz məncə. Yəni, nəzər alsaq ki, gələcək üçün hədəfləriniz daha yüksəkdir. Top 5 liqada azarkeşlərin baskısı da, onların ultrasları da bundan daha artıqdır. Yəni ki, izləyirsiniz, bilirsiniz. Pis nəzərdir ki, yəni mən sırf futbolu müzakirə ediriksə, yəni mənim məsləhətini dinlədiyim bugünə kimi də bir neçə insan var, yəni baxmayaraq ki, legiyadayam, yəni bugünə kimi hər bir oyunlardan sonra tez-tez demək olar ki, Qurban müəllimlə telefonda danışıram, Rəşadla telefonda tez-tez danışırıq. Və Rəşad tez-tez də oyunlarımı izləyir, yəni baxır, məsləhətlərini də verir belə, yəni harada necə oynadım və yaxud yaxşı oynadım, pis oynadım, belə yəni tez-tez danışırıq. Eltondan tez-tez danışıram, Yaqublu, Rəşad, Sadıqovun köməkçisi, belə deyim. Yəni bu üç nəfərlə çox tez-tez ünsiyyətdə oluram və çünki onlar da oyunumu izləyirlər ona görə. Qurban müəllim bəzən izləyə bilir, bəzən izləyə bilmir, çünki onların da oyunu bəzən eyni gündə olurdu bizlə və yaxud bir gün sonra olurdu, belə deyim. Futbol nəzərdən yəni hamı ilə tez-tez ünsiyyətdə olurum və məsləhətlərimi də alıram. Tam olaraq fikrimi ona yönətmişəm. Amma bu qalma-qallar deyir, ümumiyyətcə. İnsanlar düşünür ki, bu mənə pis təsir edə bilər və yaxud mənə pis etməyə çalışan da belə deyim də, yəni hardasa psixoloji baskı kimi. Yəni, heç bir psixoloji baskı, heç bir xəbər, heç mənim haqqımda. İşimin bir hissəsidir, amma və ən, belə deyim də, psixoloji zərbənin ən böyüyünü yaşamışam da, mən belə deyim də, çox cavan bir yaşımda da və və düşünmüşəm ki, heç vaxt ondan böyük bir şey ola bilməz və həqiqətən də elədi mənim üçün. Çünki, belə deyim, öz azarkeşlərim tərəfindən fitə basılan oyuncuyam mən. Haqq etmədiyim halda belə bunu yəni. Siz təsəvvür edin ki, yəni, Arsenalla oyunda mən fitə basılıram, amma rəqibin oyuncusu özül çıxır alqışlanır. Yəni, siz təsəvvür edin, yəni, insan bir 19-20 yaşındakı futbolçu üçün, 21 yaşındakı futbolçu üçün bu necə bir hisslər ola bilər. Amma bu məqamlar sizə həm də bərkidib yəqin. Bu məqamlar bərkidib və mən onu deyirəm, yəni bundan sonra yəni belə pis də anlaşılmasın yəni sözüm. Yəni bundan sonra nə bir azarkeşin dediyi, nə bir sözüm mənə yazıldığı, nə bir dediyi mənə heç bir psixoloji zərbə ola bilməz yəni o barədə. Və ona görə də yəni çox sərbəst, çox rahat yanaşıram və belə deyim, qol vurduğum oyunlar da olacaq, epizod qaçırdığım da oyunlar olacaq və mən heç özümü belə deyək, həyəcanlandırmıram heç vaxt. Mən əsas dediyim kimi
Qurban müəllimin bir dənə sözü var. Əsas sən bil ki, yəni düzünü edirsən və oyuna kimi də yəni etdiklərin hər şey doğru olub. Artıq meydanda alınıb alınmamağı o artıq zaman məsələsidir. Amma həqiqətən yəni çox maraqlı oyunlar oldu. Yəni bayağı nə demək istəyirəm? Yəni komandanın elə Avroliqaya çıxmasında da əsas pay sahibi siz oldunuz. Slovenin oyununda 4 qoldan 3-ünü səhv etmişsiniz, siz vurdunuz elə. Və Leicester ilə həmin o tarixi qələbə, yəni ki, legion tarixində qalacaq. Napoli ilə oyunda vurulan qol. Düzdür, cavab oyunları, səfər oyunları bir qədər fərqli alındı. O dəyərləndirilməyən penalti və Napoli ilə oyunda meydana çıxandan sonra özünüz yaratdığınız episoddan dirək və qeyd etdiniz Piazza ilə oyunda, Lech ilə oyunda 3 dəfə top. Yəni belə bəxtsizliklər olur. Futbolun bir hissəsidir həqiqətən. Yəni sanki bir tilsim yaşanmışdı həqiqətən. Ən sevdiyim o Piazza ilə oyunda 2 dəfə dirəyə dəyməyə. Çünki yəni bəzən oturub qardaşımla tez-tez oturur. O da Varşavada sonradan gəldi deyə yanıma, belə tez-tez də telefondan, o da öncələr də futbolçu olub deyə, yəni Simur komandasının dublorunda oynayıb. Yəni yaxşı başa düşür futbolu, yəni mənə deyir ki, yəni sən deyir, məşq eləyib istəsən də onu eləyə bilməz idin. Tamir edəm. O necə oldu ki, yəni elə bir şey oldu. Futbol da olur, hətta mən o episoddan sonra güldüm belə, yəni bu artıq, belə deyim də, baş məşqçimiz də sonradan bildirdi ki, yəni bu artıq sənlik bir şey deyil burada, çünki bu burada heç bir business, yəni burada heç bir ustalığa ehtiyac yoxdur da, yəni bu sadəcə qapıdır, oyunçudur. Bu sadəcə qapıdan keçirmək qalır. Yəni bunun üçün yəni nə Lewandowski olmağa ehtiyac yoxdur, yəni nə bilim, stoper də bunu edə bilər, qapıçı da bunu edə bilər belə baxın. Sadəcə bəxtsizlikdir. Ona görə də mən bu epizodlara həmişə gülüb keçməyin tərəfdarı olmuşam. İkinci epizod hardasa belə deyək, o sırf bəxtsizlik kimi, yəni ikinci epizod, üçüncü epizod, yəni uzaqdan zərbə top yəni qapçıya dəyər, biraz çölə gedir belə, yəni o bəxtsizlikdir, bəli, onlar razıyam sizinlə. Amma çox belə deyim, qarışıq emosiyalar bu 6 ayda yaşadım və yenə də belə deyim də mən həmişə şükür eləmişəm ki, yəni bunu da yaşaya bildim, yəni heç kim yəni yatıb yuxusunda da görə bilməz idi ki, Legia bugün belə durumda ola bilər, amma belə deyək, hər şey yaxşı olduğu vaxtı belə deyim də o rahatlıq belə deyim də çox rahat gedir hər şey, amma önəmli olan hər şeyin pis olduğu vaxtı o psixoloji amillərə, yəni belə deyək, dözməkdir də yəni. Və psixoloji belə deyim də pis, hər şeyin pis olduğu zaman belə yaxşı oyunlar çıxartdığımız oyun oldu. Yəni orada yəni mənim də belə deyək, rolumun olduğu Leicester-lə oyun olsun. Yəni çempionatda vəziyyət bir o qədər də yaxşı deyildi, amma Leicester-ə qalib gəlmək. Çempionatda əslində elə əvvəldən yəni vəziyyət yaxşı deyildi. Yəni yaxşı da belə 1-2 oyun yaxşı başladıq, ondan sonra artıq getmədi. Dediyim kimi yəni orada artıq oyunlar üst-üstə gələndə yorğunçuluq da olurdu, biraz çətin olurdu. Amma baxmayaraq çətin vəziyyətdədir belə, yəni meydanda nə doğru hesab edirdimsə onu eləyirdim. Yəni istər Leicester-ə vurduğum qolda belə deyim, istər ondan sonra Napoli olsun və sonra belə deyək, Jagiellonia ilə oyunda asist olsun. Yəni o asist etdiyim oyunda yəni qapıya zərbə də vura bilərdim, amma yəni o bir ev tapşırığı idi və doğru ən azından bir necə qəlbimdə bilirdim ki, yəni düzü nədirsə onu edirəm. Sadəcə belə deyək də, o üst-üstə gələn və 39 oyun həqiqətən milli ilə bir yerdə düzdü 39 oyunu. Yəni Legiyada sırf 33 oyuna çıxmışam. Və bu az bir oyunda deyil həqiqətən, çünki bir ekstra klas, ən azı bir ekstra klasdan sezonu deməkdir bu oyun sayı və istər-istəməz başa düşürdüm ki, hə, çox oyun oynadım, çünki bugünkü gün belə girib analiz deyiləndə, yəni bugünə kimi oynadığım oyun sayına baxanda bir sezonda Qarabağda 35-32 oyuna çıxırdım. Yəni mən Avroliqa, milli komanda olsun və çempionat olsun, yəni belə maksimum 40-42 oyun olurdu, amma burada 6 ay ərzində oynamışım oyunlar və bu normaldır, belə olmalıdır. Mayr, Legia ilə bağlı daha bir xəbər var. Mətbuatda belə bir fikir xəbər yayılıb ki, yəni Patrik Andrada ilə maraqlanırlar, Qarabağın futbolçusu. Ümumiyyətlə, yəni Legiyada azərbaycanlı futbolçulara, ümumiyyətlə Polşada sizin gedişinizdən sonra maraq artırmı və ümumiyyətlə sizdən hər hansı bir bizim futbolçumuzla bağlı bir məsləhət alıblarmı? Bəzi futbolçular var, hansı ki, mən özüm belə məsləhət görmüşəm, 2-3 futbolçu. O üç futbolçudan birinin adını sadəcə deyə bilərəm. Yəni sol müdafiəçi Qarabağın Toral Bayramov. Yəni, Toral Bayramov. Yəni, açıqçası Radek'də, Spartin direktor da bizim onu çox bəyənir həqiqətən də. Amma belə rəsmi danışıq olubdu mu aralarında, olmayıbdı. Yəni mənə də, olsaydı düşünürəm ki, mən bilərdim bu barədə. Amma düşünürəm ki, sadəcə belə tez-tez, çünki belə deyək ki, Evroliqa, Konferans Liqasının oyunları bir gün sonra olduğu üçün və yaxud
bəzi günlərdə eyni gündə olduğu üçün belə zaman tapdıqca müzakirə eləyirdik biz. Yəni çox yaxşı münasibət də var məndə sportivin direktorla. Yəni Radek mənə tez-tez vurğulayırdı ki, yəni Toralın oyununu həqiqətən çox bəyənir. Patrik barəsində yəni heç nə deyə bilmirəm çünki biz necə futboldu meydanda olan hər şeylə iş bitmir də yəni Tural dil bilikləri də vacibdir təbii ki. Bəli, mən Turala hətta milli komandanın təlim məşq toplanışlarında da oyunlara hazırlaşılır. Mən Turala tez-tez deyirəm ki, yəni rus dilidir, ingilis dilidir, yəni bunlara üstünlük verməlidir. Çünki həqiqətən lazımdır və siz məsələn bizdə Lukinyas ingilis dili bilmir. Və ona mən düşünürəm ki, mən bizdə Portuqaliyalı oyunçular olmasaydı düşünürəm ki, Lukinyasa çox-çox çətin olardı yəni. O atmosferdə oynamaq yəni. Ona görə də belə deyim də, amma Lukinyasın hardasa bəxtiyə, çünki dünyada bu dəqiqə hər komandalarda demək olar ki, Braziliyalı və yaxud Portuqaliyalı oyunçular var, ona görə rahatdır. Amma Turalın vəziyyəti biraz çətindir, çünki hər komandada indi Azərbaycanlı futbolçu olmur və o məcburdur başqa dilləri bilməyə və öyrənməyə, belə deyim. Və düşünürəm ki, bu futboldan kənarda bu sırf amillərə nəzər yetirsə və bunun üzərində işləsə, həqiqətən də inanıram ki, çox belə deyək, böyük yerlərə gəlib çıxa bilər. Bir qədər də vaxtımız azdır, milli haqqında da söhbət edək. Debiyazi qalır, şablon sual, buna münasibətiniz? Belə deyim də, Debiyazi ilə yəni, iki turnir keçirdik, Millətlər Liqası və Dünya Çempionatı seçmə mərhələsinin oyunları. Açıqcası, belə deyim, yeni tam belə deyə yeni skemdə oynayırdıq. Yəni beşli müdafiə inkişaf etdirəcəyimiz hələ çox məqamlar var. Çünki bilirsiniz indi müasir futbolda artıq beşli müdafiə yəni müdafiə futbolu demək deyil. Yəni çox gözəl beşli müdafiə ilə çox gözəl hücum futbolu oynayan komandalar var. Yəni ən gözəl nümunə də mənə görə yəni son zamanlarda gördüyüm İtaliya millisi oldu. Yəni adamlar yəni inanılmaz edirdilər bunu. Münasibətim yenə dediyim kimi yəni zaman göstərəcək yəni münasibətin necə olacağını. Amma ümid edirəm ki, artıq bu Millətlər Liqasında yaxşı ola bilər bizim üçün. Rəqibləri necə dəyərləndirirsiniz? Yəni fikriniz nədir bununla bağlı? Real hədəf nə ola bilər bu qrupda? Yəni belə deyim də, məndə biz necədir ümumiyyətcə istəyir nəticə olur, istəyir nəticə olsun, istəyir nəticə olmasın. Mən bilmirəm, bəlkə də biraz çox belə nağıl danışıblar mənə uşaq vaxtı, ona görə reallıqlardan tez-tez çıxmağı xoşlayan adamım. Amma o inam heç vaxt, belə deyək də, itmir mənim qəlbimdə heç bir zaman. Yəni, fərq etməz rəqib kimdir, nədir. Yəni, oyun bitənə qədər hər zaman yəni, qələbə inamı ilə oynamışam və həqiqətən də inanmışam, yəni bu belə deyim də, kiminsə xoşuna gəlsin deyə də istifadə etdiyim bir fraza deyil. Yəni, həqiqətən o istəklə çıxıram mən hər zaman. Niyə alınmır Mahir milli komandada? Mənim özümdə də alınmır. Məsələn, uzun zamandır milli komandada qol vura bilmərəm. Komanda olaraq, niyə bizdə alınmır? Düşünməsin ki, insanlar ki, yəni mən belə deyək də, milli komanda ümumiyyətcə məndə biraz Dibiyazi xüsusilə də gəldiyi dönəmdə mən çətin başladım. Mən məsəl üçün Lüksemburqla oyunda çox yaxşı başlamışdım o oyunu və hücumçu olmağıma baxmayaraq 15-20 dəqiqədə mən aşağı düşüb nə qədər toplar alırdım və belə deyək, hücumu başlaya bilirdim və çox yaxşı da başlamışdıq biz oyunu. Amma baxdım ki, haradasa çox istək belə sona qədər vuruşmaq istəyə, axırda gəldi, qırmızı ilə nəticələndi. İndi burada demək olmur ki, indi burada başa sala bilməzsən ki, sən mən çox istəkli idim deyə bu oldu. Yəni, insanlar məsəl üçün hələ də günahlandıra bilərlər ki, sənə görə sırf bu oyunu uduzluqda belə deyə, azlıqda qaldıq ona görə. Onu, bəlkə də mənim üçün biraz çətin başladı deyə, biraz yəni necə deyim, bəzi momentlər var ki, mən məsəl üçün birə-bir epizodlarda daha ehtiyatlı oynamağa çalışıram. İnsanlar indi fikir yaradıblar ki, Mahir özünün legiyasını qoruyur və belə deyim. Mahir, çox üzr istəyirəm. Ötən həftə Ramin Musayev idi bizim verişimizdə qonaq, Peşəkar Futbol Liqasının prezidenti. O belə bir fikir səsləndirdi ki, milli komandada bəzi futbolçular var ki, təbii ki, sizə şamil olunmur. Ümumən belə bir fikir səsləndirdi ki, milli komandada bəzi futbolçular var ki, onlar milli komandada sözlərini çıxdı ki, can yandırmırlar, özlərini qorunmurlar. Bu fikrə
münasibətiniz maraqlı olardı. Yəni həqiqətən mi milli komandada belə fil futbolçular var? Dediyim kimi, yəni sırf mən öz adımdan danışmağın tərəfdarıyam, belə deyim. Yəni mənim məsəl üçün o bəzi bir dən fikir yaranmışdı ki, Mahir özünü Legiya üçün qoruyor, amma ona görə deyil. Sadəcə bəzi epizodlarda ehtiyatlıq eləyirəm ki, həm də mən bəzən elə olur ki, milli komandada bilirsiniz ki, iki sarı artıq bir oyunu buraxırsan, ona görə bəzi epizodlarda çalışıram ehtiyat eləyim ki, bir daha belə bir halla üzləşməyim, belə deyim. Çünki belə deyək, uşaqlıqdan bizdə belə bir psixoloji olub, bəlkə də belə deyək, türk məşqçilərimiz də olub deyə, haradasa bizim üçün bu önəmli olub. Türkiyədə də özünüz də bilirsiniz ki, yəni milli futbolçu olmağın qüruru tamam başqadır. Yəni dünyanın hər bir yerində də bu belədir. Yəni fərqi yoxdur. Zəif milli istəyir olsun və yaxud güclü milli istəyir olsun. Yəni yəni milli komandada oynamaq kimi belə deyək, fəxri olması bir şey yoxdur da, yəni həyatda mənə görə. Yəni bir var deyə. Hətta biz necədə, hətta istəyir bu milli Azərbaycan millisi olsun. Yəni sabahları sən Barcelona'da oyna, amma milli komanda futbolçusu olaraq olma, ki belə bir şey mümkün deyil, sadəcə misal olaraq deyirəm. Yəni mən məsəl üçün sevinmərəm öz adıma. Çünki milli komanda, milli futbolçu olmağın, yəni ölkəvin uğurlarında yəni çıxış eləmə. Məsəl üçün indiyənə kimi də evdə oturub bəzən anamdan İslam oyunlarını xatırlayıram. Çünki milli səviyyədə həqiqətən dublə imza atdınız. Yəni mən milli səviyyəsində tək uğurdu, amma çox gözəl hisslərdi və hər ildə xatırlamağı belə özümə belə də borc bilirəm və çox da xoş olur mənim üçün, yəni milli ilə uğur qazanmaq. Və ümid edirəm ki, yəni nə qədər ki futbol oynayacağam, bir daha yəni milli komanda ilə artıq belə deyək, böyük turnirlərdə böyük uğurlara belə imza ata bilərik yəni. Çünki həqiqətən çox istəyirəm bu anları yaşayım yəni. Bizdə o vaxt hansı oynayanda Qarabağda siz bir hansı sol müdafiəçi oynadı, mən sol yarım müdafiəçi idim. Hansıya bəzən belə paxıllıqla baxardım ki, yəni gedib Albaniya millisi ilə oynadı Avropa çempionatında. İndi mən istəyirəm mən də gedim oynayım orada milli komandamda. Çünki Çempionlar Liqası həzini yaşadıq o vaxtı və Avroliqa yaşayırdıq, yəni belə deyim də. Amma indi istəyirdim ki, o zamanlar istəyirdim ki, milli ilə bu uğuru yaşaya bilim və ümid edirəm ki, yaşaya biləcəm. Və belə deyim, bir az da qaldı sualına da, yəni ümid edirəm ki, onun istədiyi fikrində olduğu nə, belə deyim, istədiyi tələb etdiyi nə varsa onları daha da yaxşılaşdırıb. Daha gözəl oyunlar keçirdik və belə deyim də, artıq o turnirlər barəsində düşünməyə başlaya bilərik. Son 10 dəqiqəmiz qalır. İstədim bir qədər də qeyri futbol sualları verim. Yəni Azərbaycan və Polşa. Azərbaycan və Polşa ölkələrinin, cəmiyyətlərinin müqayisəsi maraqlıdır, sizin fikirləriniz bununla bağlı. Ya belə deyim də, açıqcası mən hər yerdə düz deyə insanlara bəzən şablon gəlir, amma deyiləsi başqa bir söz olmadığı üçün də, yəni mən bəzən deyirəm. Mən Avropaya gedəndə düşünürdüm ki, ümumiyyətcə insanları biraz fərqlidir, yəni bizdən doğrudan da belədir, yəni amma Polşada tamam bir fərqli mənzərə ilə yəni rastlaşdım. Bizim qədər yəni ən azı deyə bilərəm ki, istiqanlı belə deyək də, yəni emosional millətdirlər. Və sadəcə idmanı nəzərdən istəyərdim də, yəni buna fikrimi bildirəm. Onlarda biraz idman düzdüyündə bu xuliqanlardır və s. bu hər yerdə olan bir haldır. Yəni, sadəcə belə bir şəkildə olmur. Dediyim kimi, yəni, onlar da çox emosional millət olduqları üçün. Yəni, və Legiya həqiqətən çox sevilən bir komandadır. Çünki biz necədir, Qarabağ bizim üçün nə anlam daşıyırdı hər zaman? Avropada oynamağı, Çempionlar Liqasında oynamağı. Yəni, o bizim ümid yerimiz idi hər zaman. Yəni, şükürlər olsun da bugünkü gün torpaqlarımız da qayıtdıqdan sonra, yəni mən fikir verirəm ki, ümumiyyətlə Qarabağ münaqişəsindən bağlı olan fikirlər necə idi? Nə mənədə? Yəni bununla bağlı bir fikir bildirirlər, yəni bilirlər siz hansı komandadan gəlmisiniz, tarixi komandanın. Bəli, mən ora gətirirdim sözümü ki, yəni Legiyada sırf Qarabağ belə deyək, Qarabağ tarixinə bənzər bir tarixi bir klubdur yəni. Çünki Birinci Dünya müharibəsində Polşalı general tərəfindən yaradan bir klubdur və Legiya həmişə belə deyək, tək Varşavanın yox, bütün Polşanın ümid yeri olub, ümid yeri olan bir klubu olub Legiya Varşava. Və mən də tez-tez onlara danışıram ki, yəni mən fərqli bir klubdan gəlməmişəm. Təxminən bənzəri tarixi olan bir klublardır və necə ki bizim üçün Qarabağın həmişə Avropada adının səslənməyinin önəmi olub, Legiyanın da eyni önəmi olub da, yəni də belə deyim, siz hətta sadəcə burada fanatların da rolu hər zaman çox böyükdür. Yəni xatırlayırsınızsa, Çempionlar Liqasında bizdə açılan o
belə deyək də, pankartları. Bəli. Eyni şeydə Legi Avropada oynatdığı zamanlar hər il eyni hadisələr eləyir. Məsəl üçün, bu il də Spartakla oyunda məsəl üçün bir qədər belə deyək, pankartlar açdılar və Spartakın azarkeşlərinin səsi ümumiyyətcə qoymadılar gəlsinlər. Yəni, belə bir millətdilər də, yəni onu deyim və sadəcə tək fərq idman mədəniyyəti üzərində. Məsələn, orada hər oyunlara gəlib baxılır. Yəni, baxmayaraq ki, Legiya sonuncu yerdədir. Amma hər oyunda minimum 25 min, 20 min azarkeş olur. Hı-hı. Amma məsəl üçün bizdə hələ də deyirlər ki, millidə nəticə yoxdur, biz gəlib niyə dəstəkləyək? Maraqlı fakt Poşadakı həyatınızdan, həm futbol, həm qeyri-futbol yadınızda qalan bu 6 ay ərzində. Maraqlı. Bir dəfə Gordon Quinch-la oynayırıq və mən ehtiyatdaydım və girirəm oyuna. 2-1 öndə idik və girirəm oyuna, qol vururam. Ekstra klassada vurduğum birinci qoldu. O zaman baş məşqçimiz bir öncəki oyunda səhv eləmirəmsə qırmızı vərəq alıb və o tribunadan oyuna baxır, daha doğrusu Skyboxdan oyuna baxır və oradan telefonla nəyin necə gərəkdir onu köməkçi məşqçiyə deyir və orada yerinə yetirir. Və mən çıxıb qol vururam, oyun bitir, belə baş məşqçi fikirlərini deyir və s. Biz çıxıb gedirik, səhər gəlirəm məşq bazasına və məşqçini görürəm və məşqçi görürəm ki, öpüb qucaqlayır məni ki, təbrik edirəm, qol vurmusam belə elə. Mən də belə baxıram, deyirəm ki, nətər yanda başa düşmədim, siz də dünən oyundaydınız. Deyir, yox, deyir, mən həştaddan sonra deyir, çox həyəcanlıydı, deyir, kanalı dəyişdirdim, başqa oyuna baxırdım. Üçüncü qolu görməyib, belə deyim. Sonradan deyir, oyun bitməsinə yaxın təzədən fırladıb kanal, amma sadəcə şota baxmayıb o momentdə belə. Belə görüb ki, yəni hamı sevinib, belə bir maraqlı bir hadisə baş vermişdi. Gülməli hadisələrdən belə deyim. Yəni, ən yadımda qalan belə son 6 ay ərzində belə bu olub ki, hara gedirəm, danışıram bu barədə. Vay və sonda Azərbaycanlı azarkeşlərə nə demək istərdiniz? Hər halda qarşıdan yeni il gəlir, həmrəli günü gəlir. Bilirsiniz, mən Polşaya getdiyim zaman həqiqətən düşünmürdüm ki, mənə bu qədər dəstək olan olacaq və ora bizim azarkeşlərin mənə ora gəlib qarşılamağı. Amma siz Legiya tarixində bir ilkdir bu, çünki Legiyada çalışan insanlar da mənə deyiblər ki, bugünə kimi heç bir futbolçuya görə aeroporta gəlməyib bu futbolçu, yəni azarkeşlər gəlməyib heç bir futbolçuya görə. Və orada bir dənə fraza işlətdi bir oğlan ki, yəni o frazaya mən hər gün dinləyirəm və qulağımdadır belə deyim və o frazayla yatıb dururam ki, yəni o sadəcə mənə belə deyim, o da mənim üçün belə bir ümid yeri oldu hər zaman. Mənə belə baxdı və dedi ki, Mahir sənə uğurlar arzu edirəm və Legiyaya da denən bilsin ki, bugün 10 milyon azarkeş qazandı. Bu fraza mənə həqiqətən çox təsir elədi belə və... Amma həqiqətən elədi, yəni çox insanlar Legiyanın səhifəsinə axın etdilər və həmişə siz qol vuranda... Mən barədə paylaşılan hər şəklin altına demək olar ki, ən belə çox like və bəli. Ən çox paylaşılan şərh yazılan postlar olur belə deyim. Bəli. Və belə o fraza, yəni o frazadan sonra mən belə daha da inamla məşqlər edirdim belə deyək. Və özümə söz verdim ki, yəni tam gücüm nədirsə ən yaxşısını etməyə çalışacağam. Yeni ildən gözləntiləriniz nədir? Bu arada oğlana çox sağ olun. Yeni ildən gözləntilər nədir? Yaxın zaman üçün planlar, hədəflər, məqsədlər ümumi şəkildə. Yəni, belə deyək də, futbolda, həyatda olduğu kimi futbolda da yəni, dünən deyə bir anlayış yoxdur. Yəni, dünənə kimi nə oldusa artıq oldu, yaxşı da oldu, pis də oldu. Və indiki məqamda mənim ən önəm verdiyim məqamlardan biri odur ki, doğru şəkildə bərpa olub, tam olaraq həm fiziki, həm belə deyək, mənəvi o bərpanı edib yeni ilə çox gözəl başlamaqdır və buradan da bu son veriliş dediyiniz kimi səhv eləmirəmsə, buradan da xalqımızın yəni həmrəyliyi günü münasibəti ilə qarşıdan gələn və yeni münasibəti ilə də təbrik eləmək istəyirəm və hər birinə gözəl illər arzulayıram. Təşəkkür edirəm, maraqlı fikirlərinizə görə. Bir daha xatladım ki, bol idmanın
2021-ci ildə son buraxışında qonağımız Futbolca Milli Komandamızın və Legion hücumçusu Mahir Əmrəli idi. Mən də fürsətdən istifadə edərək qarşıdan Əmrəli günü və Yenil Bayram münasibəti ilə hamını təbrik edirəm. Növbəti ildə yenidən görüşmək ümidi ilə sağ olun, sağlam qalın.